Hemen her bir sitede dəfələrlə bu hadiseler olub. Hamısını örtbas edirlər. Örtbas edirlər ki, öz-özünü inkar edirlər. Ona görə də mən də xahiş edirəm prezidentimizdən ki, bu işi axıra kimi bizlə köməkli eləsin. Onun nəzarəti altında bunu üzrə çıxardaq, dəqiqliyə çıxardaq ki, bir gün mənim balam eləyib, sabah başqasını eləyəcəkdir. Oğlum Həsən Məmmədov müharibənin qızğın vaxtı özü könüllü vətəni qorumağa getdi. 500 nəfərin içindən 30 nəfər seçmişdilər. 7 ay tamam olan gün səhər bizə məlumat gəldi ki, sizin oğlunuz maşından düşüb. Oğlumda o cürət yox idi ki, özünü maşından ataydı. Oğlum nəsə bildiyi üçün onu komandirlər Misir Əliyev, Elvin Rzayev ortadan götürdü. Bu fikirləri Kanal 13 açıqlamasında oğlu Həsən Məmmədovun məzarının açılmasını və onun cəsədinin ekspertiziyaya göndərilməsini tələb edən Hikmət Məmmədov deyib. Həsən Məmmədovun anası da oğlunun məzarının açılmasını tələb edir. Daha ətraflı videosu getdə. Elə susturdular ki, bu uşaq uca danışa bilmədi. Birbaşa öldürdülər. Həsə bilirdi, nə görmüşdüsə ona görə də onu susturdular ki, bu məlumatları onların yayılması. Onu da aldatdılar ki, güya ki, qubbaq amacı ilə bunu aparırlar güya qubbaqda, bu maşından güya ki, atlanır. Maşından atlanan adamın bütün sümükləri sına bilərdi, sıyrıla bilərdi. Amma bu adamda bir dənə nə sıyrıq, nə yox idi. Mən xahiş eləyirəm. Bu komandirlər ki, bunu bu hala gətirib, bugünkü ücə ayın 19-u bu uşağın ili olacaqdı, hələ bunlar asuda gəzirlər. Bunlar hansı ki, içərdə olmalıydılar indinə kimi. Mən də tələbim odur ki, xahiş eləyirəm bütün millətimdən. Möhtərəm prezidentdən xahiş elə. Mehriban xanıma xahiş elə. Mən balamın qanı yerdə qalmasın. Bunu... Komandirlər cəzasını çəksin. Qubbaq adı ilə mənim uşağımı çıxartdılar, apardılar, öldürdülər. Deyirdi ki, mama, mən sağ salamat gəlim, qurban kəsəcəm. Burada deyir, onların o qədər zirzibli var ki, sağ salamat bircə çıxım gəlim, qurban demişəm, qurban kəsəcəm. Mənim uşağım, mən bilirəm, onu orada şantaj edirdilər, onu orada öldürdülər, vurdular. 15 dəqiqə deyir, işə gecişibdir, bu uşağı aparırlar qubbağa. 15 dəqiqə işə gecişəri qubbağa aparırlar oğlum. 15 dəqiqə işə gecişibdir, başqa töhmət versin, nariyyat versin. Niyə onu aparır həbsə? Niyə həbs eləyir? Bu gedib vətəni qorumağa, müharibə başlayanda gedib vətənini qorusun, millətini qorusun. Bu gedib ki, onu 15 dəqiqə işə gecişməklə həbsə salsınlar. Misir Əliyev idi, evdə Elvin Rzayev. Bu ikisi nə etsə, qubbağı verdi, bu ikisi götürdü mənim uşağımı ortadan. Özləri öldürdülər, yalandan dedilər ki, özünü qubbağa gedəndə maşından atıb. Xahiş edirəm, bu hökumət tərəfindən imkan varsa, bu bizim məsələni təzədən qaldırağın, təzədən ekspert yaradağın, çıxardağın onu məzarından, təzədən ekspert eləyən, bunu dəqiqləşdirən, görən ki, bu nədir. Onlar gedib orada, ola bilər ki, nəsə, onsuz da ekspertlər özləri bildikləri kimi yazdırıblar. Onlar öz bildikləri kimi yazdırıblar ki, maşından özünü atıb. Amma elə olmayıbdır. Mən məzardan çıxartdıracam, xahiş edirəm prezidentimizdən. Bu işə bir nəzarət eləsin. Təzdən çıxardaq, təzdən ekspert eləyək. Mənim uşağımın qatilləri öz cəzasını tapsınlar. Mənim uşağımı öldürüblər, özləri də dirildi. Asuda öz işlərindən, göz güclərindən ortada gəzirlər. Bu Yevlaxda hərbi hissə idi. Orada getdiyi onun 3 ayıydı. Aprelin 1-dən getmişdi. 3 ay idi. Onda bir ayını evdə məzuniyyətdə olmuşdu. İndi orada nə idi, nə idi, onu bizim uşağımız da elə bir uşaq idi ki, heç vaxt danışmırdı ki. Elə deyirdi ki, dəlxanadır. Elə deyirdi, dəlxanadır. Əyəqlarım gəlmiş şəkildən. Hə, qurban demişəm, sağ salamat gəlim, qurban kəsəcəm. Elə biri bunu deyirdi, başqa heç nə demir. Başqa heç nə demir. İstintak gedir. Hələ iş uzadılar, hələ heç bir şey deyilmir. Bir il ərzində hələ ki, biz dəqiq cavab verir. Məhkəməyə də verilməyibdir, heç bir cəza da verməyiblər. Hələ iş uzadılar, hələ heç bir nəticə yoxdur. Hökumətimizdən çox xahiş edirik ki, bizim bu işə baxılsın. Biz yaşlı adamları, yoldaşım atrep xəstəsidir, onkoloji xəstədir, böyrəyində çatışmamazlığı var. Mən xəstə adamım. Mən də yaşlı adamım. Qorxusum quruyur, işləyə bilmirəm. Ki, bunlara baxın. Heç olmasa rəhmətliyimiz, oğlumuz işləyirdi, maaş alırdı, göndərirdi, anasının dava dərmanını bir təhər yola verirdi.
Möhtərəm prezidentimizdən xahiş edirəm. Bu işə nəzarət eləsin. Biz təzdən ekspert eləmək istəyirik. Uşağımızı təzdən çıxartdırmaq istəyirik ki, mənim uşağımın üstünə atılan bu şər bu ləkənin üstündən götürsünlər. Mənim uşağım maşına gedəndə özünü atıbdı, qubağa gedəndə. Xeyr, atmayıbdı. Mənim uşağımı döyüblər, vurublar. Qəsdən Misir Əliyev öldürüb mənim oğlumu. Başının arxasından vurub, bir dənə yara başının arxasındadır. Bədəni tərtəmiz gül kimidir. Maşından düşən bütün qolu, qısı, bədəni hamısı qırıq-qırıq olardı. Bir dənə elə imin onun başı dəydi, bədəni göydən asılı qaldı. Yalan deyirlər hamısını, özləri öldürür, gedib radarın da qabağında bir dənə epizod çəkiblər, nəm oradan bir manken turlayıblar aşağı, üzü də görsənmir. Çünki köy maşından özünü atdı aşağı, heç görə özünü ruhu xəst yoxşuyur, özünü maşından atandır. Deyirdim ama sağ salamat gəlim, oktyabrın 30-da adı günüsüdür. Gəlim, mənim evləndir toyumu nişanı belə. Bu toy nişan haqqında düşünürdü, bu gedib özünü intihar eləyirdi. İntihar eləyən mənim evimdə eləyərdi. Dəli deyildi, bir şey deyildi, gəlirdi evlənə, nişanlana, ailə qura, binamızda filan qız var, filan qız var, mama onlara bax, mən gələndə gəlim, mənə bu dəqiqə evləndir, doyum elə, sağ salamat deyildi, dam, sıxım gücə gəlim, gəlim, ailə qurum, yaşayıb. Həmən hər iş. Onu deyəndən 3 gün sonra mənim uşağımın ölüsü gəldi, belə şey olur. Hamı zülümlə evlad deyildi. Mənim varım, yoxum, bir evladım vardı, o da getdi vətənin olsun. Mən yaşdadan, vətənin qeyrətini səkdi. Bizi kim qoruyacaq, bizə kim dəstək duracaq? Şəhidlik də vermədilər. Erməni gülləsi dəyməyibdi. Şəhidlik də vermirlər. Çünki bu formada olub, bu hərbi sistemdə. İş vaxtında olub, krovka gedəndə olubdu. Çıxarıb aparıblar, qurbağa deyəndə öldürürlər. Özgə vaxtı deyirlər türklər belə. Türklər də belədir ki, evindən çıxdı, əgər hərbiçidir ya polisçidir, bir hadisə olursa, ölürsə, sıra ona şəhidlik verirlər. Bizdə niyə onu eləmirlər? Çox xahiş edirəm prezidentimizdə, Mehriban xanımla ki, bu işlərə baxılsın. Biz kasıb adamları, nətə deyim, heç kimin işimiz olmaz, xəstə adamlarıq biz. Mənim iki ay qollarım qurudu, mənim qollarım bir dənə stəkanı qaşıqla tuta bilmirdi.